insan necə deyim? Onu velosiped sürənlər bilir də, belə o ruslar demiş, o niyapi suymay bir şey var da, yəni təsvir edilə bilməyəcək bir şey təsvir. İnsan daxilində həm ruhum sağlam olur, hiss edirsən sən onu. Elə təsəvvür edin ki, bas, yuxudan oyanırsınız. Biri var insan gündəlik bax elə bir halı olsun, yuxudan oyanmış halı və yəni fərqini deyirəm. Və təsəvvür eləyin ki, siz idman eləmisiniz, siz bir duş almışsınız və idmandan sonra bayıra çıxırsınız. Bax o halı. Yəni iki hal. Bax insan velosiped sürəndə, velosiped sürəndən sonra mən özümü elə hiss edirəm. Yəni yumraq, sağlam və bilirsən ki, belə deyək də, yəni istənilən halda hər hansı bir idmanı eləyə biləcək, yəni o qadirsən həmin o idmanı eləyə bilir. Bir də çox qəşəng vəxtin gətirdi ki, velosiped yarışlarında əslində çox adam deyir ki, ilkin nəsə orada eləmişdin sən, andaman eləyirəm ki, yəni sırf mənim bəxtimə gəldi velosiped düşdü. Yəni orada 14-ə yaxın, 13-ə yaxın səfir var idi. Yəni onların bəxtə-bəxt gəldik, konverti açdıq və mənə gəldi velosiped düşdü. Və nə cür məsuliyyət hissi belə artıb? Məsuliyyət hissi təbii ki artıb. Yəni sən ölkəmiz üçün vacib olan böyük bir yarışmanın sən ulduz səfirisən. Təbii ki böyük bir məsuliyyət var burada və çalışıram ki istər efirdə, istər yəni sosial şəbəkələrdə, ətraf filan, yəni bu oyunları, Avropa oyunlarını, xüsusilə də yəni velosiped oyunlarının təbliğatı ilə məşğul olum. 2012-ci ildə mən Fransanın Le Mans şəhərində keçirilən böyük bir moto yarışmada iştirak elədim. Orada iştirak elədim və belə deyək də Valentino Rossi kimi məşhur idmançılarla bərabər bizim görüşlərimiz oldu filan. Yəni oturub oradan o yarışmanı izləmək, ondan sonra bir 5 gün ərzində həmin o şəhərdə, o deyərdim idman şəhəridir. Çünki orada mən olduğum dövrdə avtomobili, nə bilim, bir 2-3 dənə maşını gördüm, yoxsa görmədim. Hamı motosikletlə, velosipedlə, yəni sırf maraqlanan insanlardır. Hə, və orada müəyyən şeylər var idi, yarışmalar var idi. Orada ondan sonra konkret olaraq treklər var idi ki, hansı ki orada həm moto trekləri var idi, həm də velo trekləri var idi. Və sadəcə o günlərin bir günü getdim, orada bir velo trek var idi. Baxdım, gördüm ki, cavanlardan çox bu insanın 70 yaşı var, bu insanın 75-80 yaşlarında dedilər ki, bu insan 80 yaşı var və 30 ildir, 40 ilə yaxındır ki, hər gün bu insan gəlir burada velosiped sürür. Sadəcə olaraq belə baxdım, dedim, vau, bu nədir? Bu nə velosiped sevgisidir burada. Sırf o təkan verdik. Və fikirləşdim ki, görəsən nə vaxtıdır Bakıda da olacaqmı? Bax, belə bir velosiped sevgisi artacaqmı? Yəni, insanlar işə velosipedlə gedib gəlmək, ondan sonra yaxşı bir velotrekimiz filan, yəni belə bir şərait olacaqmı? Şükür, artıq var.